Bütün izləyiciləri və təsadüfi baxanları salamlayıram. Mən Anar Usta. Növbəti işimizi müştərimizə təhvil verdik. Kompleksimiz ümumilikdə 8 metr yerdə yığılıb. Bisetkanın baş tərəfində təndirdir. Təndirin yanında moykası, stolu. Təndirin içi kərpiclə yığılıb. Təndirimizin içi kərpiclə. Bu təndirin üstündə termometri. İçinin istiliyini bilmək üçün təndirimizin yanında manqal. Manqal 1.80 yerdə yığılıb. Manqalın altında kamin. Tam hazır vəziyyətdə. Manqalın içində oda davamlı işıq. Manqalımızın yanında kürə. Bu kürənin havalandırması, kürənin içinin istiliyini bilmək üçün termometri. Kürəmiz də tam hazır vəziyyətdə. Kürəmizin altında soba qoyulub, tokuna elektrik soba müştərinin istəyinə görə qoyulub. Kürənin də yanında ocaq üstü pec. Bu pec həm təndir kimi işlətmək olur, həm pec kimi ocaqla da işləyir, qazla da. Bu peçin içinin istiliyini bilmək üçün altında küllüyü. Bu da tam hazır vəziyyətdə. Bu peçin klapanı. Bu da kürənin klapanı. Kompleksimiz tam hazır vəziyyətdə.